Salam, hər vaxtınız xeyir olsun. Bu gün Bakı Türk liseseyinin 5-ci siniflər üçün hazırladığı qəbul imtahanı suallarını bərabər şəkildə işləyəcək və bu suallar sadəcə 5-ci siniflər üçün deyil, ümumiyyətlə Azərbaycan dilini daha dərinlən öyrənmək istəyənlər üçün önəmli test nümunələridir ki, gəlin işləyək. 1-ci sualda qeyd olunub ki, ismin iki müxtəlif halında düşünülə bilən isimləri seçin. Həm bizə ismin iki halını düşünəcək, həm də ki sözümüz isim olmalıdır. Bu bizdən tələb olunur. Bunun üçün keçə dəyək izzaha. Birinci sözümüz yada sözüdür və yada sözü bizim şərti tam ödəyir. Çünki yada sözünü cümlə tərkibində ismin iki halında düşünə bilərik. Birinci halda ismin yönlük halı kimi, ikinci halda isə ismin addlıq halı kimi qəbul eləyə biləcək izana oxuyub anlaya bilərsiniz. İndi ikinci sözümüzə baxaq. İkinci sözümüz gümüşü sözüdür. Gümüşü sözü də iki müxtəlif mənada işlənə bilər. Sadəcə bir mənası sifət, digər mənası isim olduğu üçün bu bizim şərti ödəməyəcəkdir. Növbəti sözümüz çaydan sözüdür. Çaydan sözü ismin iki müxtəlif halında düşünülə bilər. Bunlardan biri ismin adlıq alır. Bu zaman dan dən şəkilçisi leksik şəkilçidir. Digər halda isə dandan şəkilçisi, kinematik şəkilçisi kimi qəbul etdikdə ismin çıxışlı halı kimi qəbul olunacaq. Nümunələrə də baxıb öylənə bilərik. Növbəti sözümüz yazdırıd sözüdür. Yazdırıd sözü həm isim kimi, həmçinin də feilin icbar növü kimi düşünülə bilər. Bu cür düşündürüldüyü üçün şərti ödəməyəcəkdir. Növbəti sözümüz gündə sözüdür. Gündə sözü iki müxtəlif halda düşünülə bilər birin isminin yerli qalığı digəri isə düzəltmə zərf. Düzəltmə zərf olduğuna görə şərti ödəmədi və düzgün cavab burada A variantıdır. İkinci sualda bizdən sözlərin qatılışını istəyir, sadə, düzəltmə və mürəkkəb. Fikir versək görəcək ki, alvel sözü ilə suiti sözü mürəkkəbdir. 1 3 mürəkkəb. Kütləli və yoxsul sözləri düzəltmə. Kütlə sözün köküdür v-aldı leksik şəkilçisidir. Yoxsul sözüdə yoxsuzun köküdür, sıl isə qeyri məhsuldar şəkilçisidir və sadə sözümüz isə əlvan sözüdür. Buna görə də bu sxema uyğun gələn yenə də a variantı olacaq. 2-ci sualda bizdə tələffüsündə çəlsivə daxilində olan hansı sözə k səsini əlavə edə bilmərək o bizə tapşırılıbdı. Bunu işləyərkən nəyə diqqət eləyək? A və D sözlərində sözdən sonra kəf samiti gəlibdi və kəf samiti gələrsə yazılışında da q hərfi varsa bunlar tələffüzdə k kimi tələffüz olunacaq. Vəraq nöqsan kimi. Aynən D-nin qaydası eynidir. Vəraq sözü alınma sözü olduğuna görə k kimi vəraq, həmçinin fərqə də aiddir bu fərq. Miqyas sözündə isə q-dan sonra y cingiltili samiti gəldiyinə görə Söz necə yazılıbsa, o cür də tələffüs olunmalıdır. Miqyas. Ona görə də düzgün cavabımız C variantı olacaq. Növbəti sualımızda bizdən tələb olunur ki, biz dil qaydalarını mükəmməl şəkildə bilək və tapaq görək ki, hansı fikir doğrudur. Birinci fikir kimi qeyd olunub ki, düzəltmə sözlərin kökü ilə başlanğıc forması eyni olmur, tamamilə doğrudur. Birinci fikir düzdür. İkinci fikirdə tərkibində leksik şəkilçisi olan bütün sözlər düzəltmə sayılır. Bu fikir qırağın doğru fikiri kimi gələrsənsə də tamamilə yanlış fikirdir. Çünki tərkibində leksik şəkilçisi olan bütün sözlər düzəltmə yox, mürəkkəb də ola bilər. Məsələn, açıq ürəkli. Tərkibində 2 söz var. Açıq açmaq felindən, ürəkli isə ürək isminindən yaranıbdır. Ona görə də 2 səftdir. Eyni köklü sözlər eyni bir kökdən əmələ gələn düzəltmə və mürəkkəb sözlərdir. Burada isə yenə səftdir, çünki eyni köklü sözlər mürəkkəb söz ola bilmir. Yalnız düzəltmə olur. Qrammatik şəkilçilər həmişə kökdən və leksik şəkilçidən sonra da aldırılır. Bu da səftdir, çünki xalamcıldan, anamcılıq tipli sözlərdən, hətim evimizdəki kimi sözlərdə qrammatik şəkilçi leksik şəkilçidən əvvəl gələ bilər. 5-ciyə baxaq. Mürəkkəb sözün tərkibi iki düzəltmə sözdən ibarət ola bilər. Tamamilə doğrudur. Misal üçün açıq-ürəkli sözünü təzələndən qeyd edelim və burada da açıq sözü düzəltmə, ürəkli sözü düzəltmədir, ancaq bunlar birləşib və mürəkkəb sözü əmələ gətiriblər. Və buna görə də düzgün cavab D variantıdır. 5-ci sualda bizdən tələb olunur ki, sözlərin sinonimini və antonimini bilək və Bunu bilmək sadəcə bizə kifayət etmir, həmçinin diqqət etməliyik ki, sözlərin sinonimi və antonimi eyni nitq hissəsi olsun. Məsələn, çirkli sözü sifətdirsə, bunun sinonimi və antonimi də sifət olmalıdır. Ancaq baxdıq ki, çirkli sifət olsa da, təmizlik isimdir. Buna görə də bunlar düzgün fikir sayılmır. Egoist sifətdir, xudbinlik isə isimdir. Sinonim sayılmayacaq. Biz savad və savadlı antonim hesab olunmayacaq. Yenilik və təzə bir-birlərindən məna baxımından uyğun olmadığına görə sayılmayacaq. Düzgün cavab B variantıdır. Növbəti sualda bizdən sözlərin vurgusunu nəzərə almaqla məntiqi aldıcılığı davam etdirməyimizi istəyirlər. Mənzərə sözündə vurgu sonuncu hecadadır və bunun qarşılığına ibadət sözünü. Olden sözündə vurgu birinci hecadadır. Bunun qarşısına reyting sözünü namətcəsindən sözündə cəssəncəsinə vurduğu qəbilətliyin şəkilçisi olduğuna görə ikinci hecadadır və buna uyğun babamla sözüdür. Qəhrəmanlıq sözündə isə vurduğu sonuncu hecad olduğuna görə bunun qarşılığına müqabilə sözü yazadıq. Və düzgün cavab A variantıdır. Növbəti sualımızda qeyd olunub ki, Nərgizin başında yun şal ayağında uzunboğaz ayaqqabı var. Yəqin ki, qış fəslindədir. Nərgiz ona görə bu cümlənin təhlili ilə bağlı hansı fikrin qarşısında iki sözünü yazdıq və fikir səhv olur. Baxaq. İki yerlik halda olan isim işlənmişdir. Başında və ayağında. Baş və ayaq isimdir və yerlik hal şəkilçisi olan da də işlənibdir. İki mürəkkəb söz işlənmişdir. Uzunboğaz mürəkkəb sifətdir, ayaqqabı mürəkkəb isimdir. Doğdudur. 1 və 2 doğdudur. İndi baxaq 3 və 4-də. 3-də qeyd olunub ki, 2 adlı qalda olan isim işlənmişdir. Baxıdıq. Nərgizin yerlikal, başında yerlik, yun adlı qal, şal adlı qal, ayağında yerlik, uzun boğaz sifətdir, ayaqqabı adlı qal. Və də onsuz sual tələb etməyən isim xəbərdir burada yun, şal və ayaqqabı sözləri adlı qaldı olan isimdir. 2 yox, 3-dür. Və 3 səfdir. Növbəti sözümüzdə qeyd olunub ki, 2 addi dərəcədə olan sifət işlənmişdir. Adi dərəcəyə baxdıqda bir dənə uzunboğa sözünü göririk. Digər halda olan yun şal sözündəki yun sifət deyil isimdir və adlıq halda -adlı olubdu. Burada da isimin sifətləşməsini görə bilərik. Ancaq isim sifətləşsə də yenə isim olaraq qalacaq və heç bir dərəcə anlayışı bildirməyəcək və düzgün cavab C variantıdır. 8-ci sual olduqca maraqlı və məntiq tələb edən suallardan biridir. Doğru cavabı istəyir bizdən. Yerindən əslı olaraq kiçik hərflə yazılan isimdir. Yasəmən və Nazlı Bunu həm hər ikisinin böyük hərfləndən, həm hər ikisinin kiçik hərfləndən yaza bilərik. Böyük hərflə yazıldıqda xüsusi isimdir. Yerindən aslı olaraq yasəmən sözünü kiçik hərflə yazsaq bu gül adı olacaq və doğrudur. Ancaq nazlı sözünü kiçik hərflə yazsaq artıq o isim olmayacaq, sifət olacaq. Ona görə də biz birinci kateqoriyadan sadəcə biri götürə bilərik. Yerindən aslı olmayan, həmişə böyük hərflə yazılan sözdür. Aziz sözü kiçik hərflə də yazılsa sifət olacaq. Adil sözü kiçik hərflə yazılsa sifət olacaq. Ancaq Həsən sözü yalnız həmişə böyük hərflə yazılan sözdür. Və ikinci kateqoriyada da 3 ilə 4 də deyil, sadəcə 5-i götürəcək və 1 5 bizim düzgün cavabımız olacaq. Yəni 8-ci sualda cavab E variantıdır. Sualların nömrəsi artdıqca çətinlik səviyyəsinə qalxır və bu səfər bizdən ortoqrafiya istəyir. Yəni düzgün yazılır. Nöqtələrin yerinə aşağıdakı hərflərdən birini düzgün şəkildə yerləşdirməyimiz bizdən tələb olunur. 1. Elimizdə, obamızda kələğayı örtmək bir adətidir. Burada söz əhəlf olmalıdır. A düşünmək ahəng qanuna görə yox. Burada cavab ədir. Kələğayı. Can gözəl olmasan, müh bir olmusan. Ey qocaman müəllim, ey möhkəm insan. Burada kar güzəl və müxbir şəklində yazılıb. Ulduzlar sistemi galaktika adlanıb. K hərfi, yəni K hərfi şəklində işlənilir burada. Baxdıqda Kalağayı, kər kar güzəl, müxbir, galaktika sözləri C variantında öz əksini tapıbdı. Digər hallar onsuz da uyğun gəlmir. Ona görə də düzgün cavab C variantıdır və 10-cu sual əslində sonuncu sual olacaq birinci hissənin ikinci hissədə növbəti 10-cu sualını üçüncü hissədə isə mətn tipli çalışmanı işləyəcəm. Hal-hazırda ilk onluqla bitirəcək bu videonu. 10-cu sualda bizdən istəyib ki, cümlələrdən birində sifətin çoxaltma dərəcəsinə aid nümunə verilmişdir. Mahmud ətrafına özü kimi tünd xasiyyət adamları yığdı tün sözünü öyrənmişik ki, devsizlə yazılmalıdır. Burada bitişikdirsə, burada sifətin dərəcə anlayışından söhbət gedə bilməz. Yəni çoxaltma dərəcəsi yoxdur. Qardaşı rəhim tünt məcaz. Yenə də tün sözündən sonra devsiz görmürük. Bu da C variantında tüntdən sonra vergül qoyulubdur. Bu da düzgün sayılmayacaq. E variantında tüntdən sonra çay ismi gəlsə də devsiz yoxdur deyə düzgün sayılmayacaq. Burada da Ən doğru cavab D variantıdır, çünki qaydadan da öyrənmişik ki, tünd sözü devs ilə yazılır. Və əlavə məlumat da sizə verim, tünd sözünün antonimi açıq sifətidir. Yəni tündlə açıq sözü bir-biri ilə antonimlik təşkil edir. Və beləliklə də Bakı Türk Liseseyinin 5-ci siniflər üçün hazırladığı qəbul imtahanı suallarının ilk 10 sualının izahını verdim. Növbəti suallarda görüşənə qədər sağ olun.